Rusya Xarici İşlər Nazirliyinin nümayəndəsi Maria Zaxarova Ümumrusiya-Azərbaycan Kongresinin ləğvi barədə Rusiya Ali Məhkəməsinin qərarını müdafiə edib. O bu qərarın Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən tənqid edilməsini yersiz adlandırıb. Bu deyib ki, Rusiyanın ictimai təşkilatı ilə bağlı məhkəmənin qərarının Azərbaycana qarşı qeyri-dost addım kimi qiymətləndirilməsi qəribə görülür. Azərbaycan Xarici Siyasət İdarəsi yenə də bəzi kütləvi informasiya vasitələrində dərc olunan versiyalardan istifadə edir, həm də hansısa erməni izindən danışır. Bizim öz ölkəmizdə etniklər arası münasibəti necə qurmaqla bağlı şübhəli məsləhətlərə ehtiyacımız yoxdur. Zaxarova belə deyib. O əlavə edib ki, Rusiyada Azərbaycanla strateji tərəfdaşlığı dəyərləndirir, iki dövlət başçısının müəyyən etdiyi əlaqələrin hər tərəfli möhkəmlənməsinə yönəlib. O əlavə edib ki, Rusiyada Azərbaycanla strateji tərəfdaşlıq dəyərləndirilir, iki dövlət başçısının müəyyən etdiyi kurs əlaqələrin hər tərəfli möhkəmləndirilməsinə yönəlib. Səvari Rayon Məhkəməsində AXCB sədri Əli Kərimlinin köməkçisi Azadlıq qəzetinin direktoru Faiq Əmirlinin cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Hakim Aytar Əliyevanın sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. İclasda Əmirlinin vəkilləri Agil Layıcov və Fəxrəddin Mehdiyev çıxış edərək onun barəsində cinayət işinə xitam verilməsi və ya həbs qəti imkan tədbirinin həbs ustalığı ilə əvəz olunması barədə vəsatət veriblər. Vəsatətlərə münasibət bildirən əmirli vəkilləri ilə razı olduğunu deyib. Məhkəmə vəsatətləri təmin etməyib, iş üzrə növbəti proses iyunun 1-nə təyin edilib. Fransa-Azərbaycan hökumətinin müstəqil media saytlarının yayımının dayandırılması barədə qərarından narahatdır. Bu barədə Fransa Xarici İşlər və Beynəlxalq İnkişaf Nazirliyinin bəyanatında deyilir. Fransa-Azərbaycan hökumətini sərbəst tərəfdar çıxdığı beynəlxalq öhdəliklərə Vətəndaş cəmiyyətinin inkişafı, demokratik institutların möhkəmlənməsi üçün fundamental əsasları təşkil edən fikir və mətbuat azadlıqlarına tam riayət etməyə çağırır deyə sənəddə deyilir. Nazirlik bildirir ki, Fransa Azərbaycanda mediaların vəziyyətini daha yaxından izləməkdə davam edəcək. Mayın 12-sində Bakının Səbaya rayon məhkəməsi Azərbaycan Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Elektron Təhlükəsizliyi Mərkəzinin tələbi əsasında Azadlıq info, azadlıq.org, azərbaycansaati.com domenlərinə, habelə Azərbaycan saati verilişlərinin yerləşdirdiyi internet resurslara və Meydan TV-yə girişi bloklamaq barədə qərar qəbul edib.